Formasına görə fərqlənən, baxın belə ürəkli və uzunsov kvadrat kəsimlə də olan çeşidlər də var. Bunun tək qiymət 2 manatdır. Bir ədədinin qiyməti 2 manatdır. Tekstildə və sair kimi istifadə olunan şüşə materialdan olan çeşidlər də var. Bunlar 50 qəpikdir. Gördüyünüz kimi üzük çeşidlərdir ki, burada üzük çeşidləri tək qiymət topdan və pərakəndə hal-hazırda 5 manata təklif olunur ki, hər biri təbii daşlardan hazırlanıb nəzərinizdə olsun. Qiymət olaraq 8 manat burada gördüyünüz bütün çeşidlər. Gördüyünüz kimi aşağıda olan çeşidlər, hematit daşı ilə olan çeşidlər 3 manatdır. Və gəlib buradan alışlarınızı elə bilərsiniz. Topdan sədərə qiyməti ilə demək olar ki, elə eyni qiymətlərdir. Salam əzizləyicilər, xoş gördük hər birinizi. Mən Ağazan Ağayev. Bugün sizlər üçün növbəti toplantıdan detallı video çəkib hazırlayırıq ki, bu dəfə Bakıda yeni fəaliyyətə başlamış təbii daş toplantıcısından detallı video hazırlayırıq. Bundan öncə digər Sədərə Ticarət Mərkəzində, Abşeron Ticarət Mərkəzində çəkilişimiz olub. Bu dəfə isə şəhərdə fəaliyyətə başlayıb 15 ildir bu işi Moskvada görürlər. Bakıda isə 2-3 gündür fəaliyyətə başlayıb. Hələ ki reklam panosunda vurulmayıb. Mağazada Ametis Lüks adlanır. İnşaatçılar metrosunun yaxınlığında yerləşir. İnşaatçılar metrosunun Keyfçi ilə üzbəüz çıxışından çıxırsınız. Həmən Keyfçi ilə üzbəüz sırayla gəlirsiniz və Quta Çərəzin düz yaxınlığında Ametis mağazasıdır ki, inşallah yaxın bir həftə 10 gün ərzində mağazanın reklamları və adı da üzərinə vurulacaq ki, rahat şəkildə gəlib tapa biləcəksiniz. İndi isə keçib içəridə məhsullarla, çeşidlərlə daha detallı tanış olaraq qiymətlərlə inşallah bir yerdə kimlər ki bu işi görür, əl işləri hazırlar və yaxud da bu çeşid məhsullarının, aksesuarların satışını edir, rahat şəkildə daha uyğun qiymətlərlə gəlib alış-verişini edə bilər. Getdik. Mağazada gördüyünüz kimi təbii daş çeşidlərinin 500-dən çox fərqli növləri var. Ölçüsünə görə fərqlənən çeşidləri var. Daşın növünə görə fərqlənən çeşidləri var. Həmçinin də hazır məhsul çeşidləri də var ki, yəni bu daşlardan hazırlanmış qolbağlardır, boyunbağlardır, daha sonra üzük, bilərzik, üzük çeşidlərdir ki, yenə də buradan da hazır formada topdan qiymətlə alışını eləyə bilərsiniz. Hər bir məhsulun demək olar ki, üzərində qiymət qeyd olunub. Onu da qeyd eləyək ki, üzərində qeyd olunan qiymətlər ilə topdan qiymətlərdir. Açılışa öz olaraq pərakəndə alış etsəniz belə, yəni bir ədəd alsanız yenə həmin qiymətlərlə əldə edə biləcəksiniz. Yüklü alış etdikdə isə, yəni 500 manat, 1000 manat daha üzəri alışlarda isə üzərində qeyd olunan qiymətlərdən əlavə olaraq sizlərə endirimlər olunacaq. Onu da qeyd eləyək ki, qiymət olaraq özünüzlə müqayisə eləsəniz, digər ticarət mərkəzlərində, toplantılarda satılan qiymətlərlə demək olar ki, eyni, bəzilərində daha aşağı qiymət müşahidə eləyə bilərsiniz. Çeşid olaraq isə və növ olaraq isə bildiyiniz bütün həmən məşhur təbii daş çeşidlərdir ki, aslan gözdür, ametistdir, nə bilim, əqiqdir və s. kimi də adlarını mən hamısını daha yaxşı bilmirəm. Baxın, misal yaşma çeşididir ki, bir düzümü, yəni alış edənlər bilir, bir düzümü 12 manat. Ümumi olaraq ən xırda çeşidlər var ki, 3 manat, 4 manat civardan başlar üzü yuxarı. Daha sonra isə aşağıdan zəhmət olmasa bunlar çəkək. Yəni klonlarda istifadə olunan hansı ki əl işi hazırlayan xanımlar var. Bu daş işlərlə əl işi hazırlayırlar ki, bunlar da yenə klonların fərqli burada gördüyünüz kimi həm klonlarda istifadə edə biləcəyiniz, həmçinin üzüklərdə istifadə edə biləcəyiniz, sırğalarda istifadə edə biləcəyiniz daş çeşidləri də hazır. Baxın, belə xırda aksesuarlar da var ki, tək qiymət 2 manatdır. Bir ədədinin qiyməti 2 manatdır. 30-dan çox fərqli çeşidlər var. Həm klon olaraq, həmçinin də sırğa olaraq və s. kimi istifadə edə bilərsiniz, öncə qeyd etdiyim kimi. Təbii daş düzümlərini isə qiymət olaraq minimalı başlayıb 3 manat 50 qəpik, 4 manatdan, bax gördüyünüz kimi burada 5 manat qeyd olunub. Xırda çeşidləri, düzüm olaraq da fərqli daş növləri ilə var. Həmçinin də böyük və iri xırda olaraq olan çeşidlər var ki, burada da yenə qiymət dəyişir. 5 manat, 6 manat, 7 manat, 12 manat, 13 manat mirvari çeşidləridir. Mirvari çeşidlərinin 50-dən çox növü var. Həm növünə görə, həm də ölçüsünə görə. Xırda ölçüləri başlayır 9 manatdan. Üzü yuxarı, yenə də fərqli. Baxın, həm standart mirvari rəng, yəni mirvari, həmçində fərqli qarışıq rənglərdə olan çeşidlər də var ki, yenə də qiymət 12 manat, 9 manat və s. 14 manat. Daha sonra
daha yuxarı qiymətə, baha qiymətə istənilən 59 manata qədər fərqli çeşidləri var. Həmçinin burada yenə də fərqli bütöv daş çeşidlərini də tapa bilərsiniz. Aksesuar kimi, bəzək əşyası kimi, evlərdə və s. kimi istifadə edənlər var. Baxın, belə top şəklində olan ölçülərinə görə fərqlənir. Fərqli ölçülərdə 14 manata, böyükləri 55 manat. Daha sonra belə ürək formasında olan çeşidlər var. Emal olunmamış, yəni sürtülməmiş belə çeşidlər var. Onu da qeyd edeyim ki, bu gördüyünüz buradakı həmən daşlardan həm qolbaq, həm bilərzik, həm üzük, fərqli çeşidləri də burada sifariş edib hazır yığdıra bilərsiniz. Təsbih çeşidlərini yuxarıda nümunə olaraq baxın hazırlanıb qoyulub, yəni öz ürəyiniz istəyən daşdan və ürəyiniz istəyən buradakı daşlardan bilərzik olsun, qolbaq olsun, sep olsun hazırlatdırmaq imkanınız da var. Sağ aşağı tərəfdə isə gördüyünüz kimi üzük çeşidlərdir ki, burada üzük çeşidləri tək qiymət topdan və pərakəndə hal-hazırda 5 manata təklif olunur ki, bəyə qeyd etdiyim daha çox alışlarda isə əlavə endirimlər olunur. Bilərzik çeşidləri ən çox tələb görən məhsullardandır ki, bunlar da yenə 5 manatdan başlayır. Təbii daşla olanlar, baxın bunlar 8 manat, burada aşağı kiçik ölçülər 5 manatdır. Bunlar 8 manatdır. Burada gördüyünüz fərqli yenə qeyd etdiyim kimi buradan bir 50-60 fərqli adda daşdan hazırlanmış qolbaq çeşidləri də var ki, hər biri təbii daşlardan hazırlanıb nəzərinizdə olsun. Qiymət olaraq 8 manat burada gördüyünüz bütün çeşidlər, iri çeşidlər isə yəni iri daşlardan istifadə olunub. Bunların fərqini özünüzdə baxsaz görərsiniz ki, xırda və iri daşlarına görə qiymət olaraq təsir eləyir. Buradakı da gördüyünüz qiymətlər 12 manatdır ki, həmən iri daşlardan istifadə olunub hazırlanan çeşidlərdir. Və həmçinin burada bəylər üçün və həmçinin xanımlar da istifadə edə bilər. Dəri və təbii daşla işləməli belə qolbaqlar da var. Bunlar da qiyməti yəni 12 manata təklif olunur. Bunlar isə 6 manatdır. Bunlar yəni hazır məhsuldur. Yəni aksesuar satış edənlər, bücderiya satış edənlər də bu məhsullardan alıb mağazalarında məhsul çeşidi olaraq əlavə artıra bilərlər. Sep çeşidləri isə başlayır demək 6 manatdan yuxarıdakı bu çeşidlər 9 manat, 12 manat, 16 manat, təbii daşlarla, böyük daşlarla olanlar 16 manatdır. Daha sonra öncə göstərdiyim 2 manatı olan hazır klonların hazır burada baxın dəri ilə olan sep variantı var. Bunlar qiymət 3 manatdır. Yəni burada həmən orada gördüyünüz fərqli klonlarla olan çeşidləri burada da var. Daha sonra isə keçirik ikinci zala. İkinci zalda daha fərqli və digər təbii daş çeşidləri də var ki, inşallah gəlin bunlarda da qısa olaraq sizlərə tezdən göstərim. Burada da hazır bu işlə məşğul olan xanımlar ki var. Sepini, qolbağını özü hazırlayır, ev alır fərqli teksturalarda, fərqli dizaynlarda öz kreativ yanaşmaları ilə fərqli məhsul çeşidləri hazırlayırlar ki, onlar da buradan həm aksesuarını, həm daşını, həm çepoçkasını, sapını belə deyək, fərqli alışını eləyə bilərlər. Burada isə təsbih çeşidləridir. Təsbih çeşidlərində maraqlananlar çoxdur. Ötən son paylaşdığımız təbii daşlar mağazasından çox sorğular gəldi. Onu da qeyd edeyim ki, üstünlüklərindən biri də odur ki, mağazanın WhatsApp satış qrupu var. Rahat şəkildə qrupa qoşulub mütəmadi bu çeşidlərin satışını edənlər məhsulları oradan izləyə bilərlər, qiymətlərlə tanış ola bilərlər və oradan da sifariş eləyə bilərlər. Burada da yenə təsbih çeşidlərinin onlarla fərqli materialda, fərqli uzunluqda olan çeşidlər var. Həm hazır formada, həmçinin də daş formasında xammal olaraq alıb, özünüz öz zövqünüzə uyğun olaraq hazırlayıb yenə də satışını eləyə bilərsiniz. Onu da qeyd edeyim ki, mağazada hal-hazırda bu kimi işlərlə, bu kimi məhsulları hazırlayanlarla bir əməkdaşlıq təkliflər var. Maraqlanmaq istəyənlər mağazanın qeyd etdiyimiz əlaqə nömrələrinə əlaqə saxlayıb maraqlana biləcək. Təsbihlərin qiymətlərini də qeyd edeyim, maraqlı olanlar, satışını edənlər üçün. Gördüyünüz kimi aşağıda olan çeşidlər, hematit daşı ilə olan çeşidlər 3 manatdır. Təbii daşla olan və yuxarıdakı uzun çeşidləri. Bunlar yəqin ki 99'luqdur da, hə? 33. Həm bunu zikr olaraq da mömin bacı və qardaşlarımız alıb zikr edə bilər. Bunların isə qiyməti demək 9 manat, 8 manat.
Bunlar isə qiyməti 8 manatdır. Burada da yenə öncə qeyd etdiyim kimi fərqli daşlarla olan çeşidləri var. Daha sonra məşhur daşlardan aslan gözlərdir. Baxın burada 10-a yaxın fərqli çeşidləri var. Ölçüləri olaraq fərqlənir. Qiymət olaraq da demək 10 manata olan çeşidləri var, 8 manata olan çeşidi var, daha sonra belə xırda çeşidləri var, 5 manata olan çeşidləri var, iri daşla olan çeşidləri var, 16 manata. Yenə də hazırladığınız məhsula görə fərqli ölçüləri var. Həmçinin digər laborant daşıdır. Məşhur daşlardan sitrinlərdir. Məsələn, burada sitrinlərin də 6-7 fərqli çeşidləri var. Qiymət olaraq yenə kiçiklər 9 manatdır. 14 manata olan çeşidləri var. 12 manata, 9 manata olan çeşidləri var. 17 manata olan çeşidləri var. Daha sonra burada da fərqli, ən çox çeşidi olanlardan Avanturin daşıdır. Burada da yenə 6 manatdan başlayır. Xırda ölçüləri, uzunsov ölçüləri var. Və həmçinin burada formasına görə fərqlənən, baxın belə ürəkli və uzunsov kvadrat kəsimlə də olan çeşidlər də var. Bunlar da qiymət olaraq da yenə 12 manat, 18 manat, 9 manat, ürək formalılar 9 manat, 9 manatdır hamısı ürək formalı olan çeşidlər. Fərqli daş çeşidlərindən aqatlardır, qara aqat. Bunlar da ən çox satışda olan, tələbat görən məhsul çeşidlərindəndir. Bunların da yenə də rəng olaraq, ölçü olaraq 4 manatdan başlayır. Kiçik xırda ölçüləri həmmat, bunlar da aqat gedir, yox. 6 manat, yenə də daşın, gözün ölçüsünə görə 17 manat fərqli qiymətləri var. Aslan gözün, baxın belə kəsimdən olan, yaxından zəhmət olun fokusda, fərqli kəsimdən olan çeşidi var, 15 manat. 5 manat da xalçadon. Aşağı qiymətə iri daşdan xalçadon, baxın belə xalçadon daşı var, fərqli. Gördüyünüz bu hissədə isə hansı ki qeyd etdiyim kimi xanımlar əl işi hazırlayan xanımlar üçün ləvazimatlar, materiallar var ki, troslarıdır. Gördüyünüz kimi fərqli rəng çeşidləri ilə həm qolbaqda, bilərzikdə, sepdə istifadə olunan. Daha sonra belə vülür qab çeşidləridir, həm parçadan, həmçinin də qutulardan, fərqli formalarda, ölçülərdə, yəni hədiyyəlik hazırlayanlar, satanlar bu çeşidlərdə buradan tədarükünü edə bilərlər. Həmçinin də belə kusaskəsidir, istifadə olunur. Daha sonra həmən məhsulları hazırlayanda istifadə olunan daşların arasında istifadə olunan belə aksesuarlardır ki, burada da həm bağlanan hissələridir, sırğalarda istifadə olunan sırğaların qulağa bağlanan hissələridir. Baxın, 30-dan çox fərqli rənglərdə və çeşiddə var. Burada yəni özünüz həmən o qeyd etdiyim daşlardan hazırlayıb, buradan belə formada hazırlayıb satışını edə bilərsiniz. Burada istifadə olunan fərqli həmən metal aksesuar çeşidlərdir ki, yenə hazırlayanlar buradan da bunu rahat şəkildə tədarükünü eləyə bilər. Daha ucuz, hansı ki tekstildə və s. kimi istifadə olunan şüşə materialdan olan çeşidlər də var. Bunlar 50 qəpikdir. Bir düzümü 50 qəpikdir. Tekstildə və s. kimi, hicabda və s. kimi əl işlərində istifadə olunur bu çeşidlərdən. Daha sonra yenə də yuxarı hissədə təbii daş çeşidlərdir ki, qranat adında, mən də burada tanış oldum, qranat adında. Həmən bu da daha çox tələbat görən və istifadə olunan daş çeşidlərdir. Qiymət ən xırda ölçüsü 3 manatdan başlayır. 6 manat, 9 manat, 12 manat, 14 manat fərqli ölçülərinə görə qiyməti dəyişir. Yenə də satış edənlər hər dəfə tövsiyə edilir ki, rahat şəkildə bir dəfə gəlib mağazada ümumi çeşidlərlə, qiymətlərlə tanış olsunlar. Daha sonra isə gəlmədən belə sifariş eləyə bilərlər. Yaşma dolamanki 4 manat. Xırda ölçüsü 4 manat. Xırdası da, böyüyü də, irisi də 4 manatdır. 6 manata bunlardır. Daha sonra burada belə, yəni ən çox çeşidlə olan daşlardan yaşma, unakit daşı var.
Bunların da yenə 3 manatdan başlayır. 9 manat, 12 manat, 7 manat, 6 manat, 5 manat ölçüsünə görə daşlar qiymətlərdə fərqlənir. Kaxalong. Kaxalong daşıdır ki 9 manat. 7 manat. Xırda ölçüləri 4 manat. Radanit. Radanit daşıdır. Yenə burada da fərqli ölçülər də var. 5 manatdan başlayır 10 manata qədər ölçüləri qiyməti dəyişir. Aslan gözlərin burada da belə bir çeşidi var 9 manata. Ən çox satılan və bu dəbdə olan, trenddə olan aslan göz modelləridir. Burada da bir də əlavə olaraq böyük, öncə qeyd etdim, göstərdim. Burada da yenə bir fərqli, yenə böyük daş formasında təbii belə daşlar da var ki, yenə də bunu aksesuar kimi evdə istifadə edə bilərsiniz. Amenit daşıdır. Yəqin ki, videolarda qarşınıza çıxıb. Yekə daşların üstündə belə rast gəlinir, bölünür, açılır. Fərqli ölçülərlə baxın, cütləşdirsək bu formada olur. Bunu açıb bu şəkildə şlifovka olunur, emal olunur, belə bir maraqlı görüntülü daş əmələ gəlir. Bunların isə qiyməti ölçüsünə görə yenə dəyişir. 19 manata olan xırda ölçüləri 30 manata olan getdikcə böyüyür. Lap xırda ölçüləri 15 manatdır. Belə. Yenə daş həvəskarları bu kimi məhsullar sevənlər, baxın burada bu çeşidləri əldə edə bilərlər. Daha sonra belə perlamotor 8 manata. Bunlar da belə bir şey, bunun adı nə gedir, belə açırlar. İçərisindən mirvarı çıxır da. Balıq qulağı dəhsədir. Bunun adı nə gedir? Balıq qulağın mirvarı nəyə gedir bu? İçərisindən o mirvarı açılar çıxır, odur da. Bunların da 8 manat. Bunun ölçüsü fərqi yoxdur desən, hamısı 8 manat. Hamısı 8 manat. Tək qiymətdir bunlar, ölçüsünə görə fərqi yoxdur. Bunlar da hər biri yenə də təbii okeandan, dənizdən çıxan məhsullardır ki, fərqli ölçüləri var. Həmən bu perlamotor daşı deyək, balıq qulağının materialından hazırlanmış bu daşlar ki var, daş formasına salınıb, muncuq formasında istifadə edə bilərsiniz. Fərqli ölçülərlə gördüyünüz kimi xırda ölçülərdən tutmuş 5-6 manatdan başlayaraq Van Cleef, məşhur Van Cleef bijuteriyasının Van Cleef modelinin daha doğrusu formasında belə 15 manata olan, daha sonra belə sırf ağ rəngdə, mirvari rəngdə olan və ürək formasında olan perlamotor daşından hazırlanmış çeşidlər var ki, bunlar da 12 manatdır. Van Cleef'in xırda modelidir, 12 manatdır. Dairəvi formada olan çeşid var. Bunlar da 12 manat olmalıdır. 12 manatda gördüyünüz kimi. Yəni bunlar da buradan başlayır. Çeşidlərdə həmən bu perlamotor daşından hazırlanmış muncuqlardır. Dairəvi, uzunsov, baxın bu maraqlı forması var. Belə. Bunlar da bu işimizə xoşu görənlər alıb istifadə edə bilər. Bütöv daşlardan belə daşlar var. Bunlar nə kimi istifadə olunur? Stəkan altı, stəkan. Təbii daş həvəskarları, yəni aksesuar olaraq, nə bilim, masaların üzərində istifadə edə bilər. Stəkan altı kimi, çaynik altı kimi nə formada istəsə. Həmən təbii daşlardan qeyd etdiyimiz kimi, baxın, nümunə burada da belə üzük formaları var. Bunların qiyməti neçədir? Onların qiyməti 6 manat. 6 manat. Daş olaraq da agat, əqiq, yəni daşdandır. Qiymət 6 manat. Fərqli ölçüləri var. Gəlib ölçüsü özdə tənzimlənə bilən üzüydür. Alıb istifadə edə bilərsiniz. Bunlar da yenə daşlardır ki, yenə də qeyd etdiyim kimi aksesuarlar hazırlanmasında istifadə oluna bilir. Damla, yumru, elips və s. formalarda çeşidləri var. 500-dən çox qeyd etdiyimiz kimi
Ölçüsünə görə, rənginə görə, formasına görə fərqli çeşidlər var. Bu işlə məşğul olanlar gəlib mütləq mağazanı ziyarət etsinlər, baxsınlar çeşidlərlə, formaları ilə tanış olsunlar. Daha sonra isə sifarişlərini edib alışını etsinlər. Bu qədər dostlar, qeyd etdiyimiz kimi təkrar olaraq bildirirəm, mağazanın WhatsApp satış qrupu var, Telegram kanalı var ki, mütəmadi şəkildə orada paylaşımlar olunur. Həmçinin mağazanın YouTube kanalı da var ki, orada da yenə həm Rusiyada olan, satışda olan məhsullar, orada olan çeşidlər, həmçinin burada olan çeşidlər mütəmadi olaraq paylaşılır ki, yenə orada satışda olan çeşidlər burada da demək olar ki, 90% bütün çeşidlər burada da hal-hazırda sərgilənib, satışını təşkil olunub ki, sizlər də rahat şəkildə faydalanıb, yararlana bilərsiniz. Regionlara çatdırılma olunur. Həm poçt vasitəsilə alış məbləğinə, həcminə görə, həmçinin də regionlara işləyən yük maşınları vasitəsilə göndərişlər olunur. Həmçinin də 50 manat üzəri alış-veriş etsəniz, yenə şəhər daxili çatdırmalar da olunur. Metronun yaxınlığında olmağı daha üstünlükdür ki, rahat şəkildə özünüz gəlib, seçimini edib, alışını edə bilərsiniz. Regionlarda və yaxud da biraz daha uzaq məsafədə yaşayanlar isə qeyd etdiyimiz kimi 50 manat üzəri alışlarda çatdırılmasını etmək mümkündür. Həmçinin mağazanın digər sosial şəbəkə ünvanları da var. WhatsApp, Instagram, TikTok və s. Oradan da mütəmadi olaraq paylaşımlar olunur. Məhsullar haqqında gələ bilməyənlər, uzaqdan izləmək istəyənlər yenə də həmin sosial şəbəkə ünvanlarından izləyə bilər. Bu qədər. Ümid edirəm ki, kimlər ki bizdən təbii daş toplantısı istəyirdi, bir dəfə çəkilişimiz olmuşdu. 2 il öncə daha çox tələbat var, bilirəm. Bu mağazanın da burada açılması həm sizlərə, həm izləyicilər, həm də alıcılar üçün düşünürəm ki, böyük bir fürsət oldu ki, rahat şəkildə gəlib buradan alışlarınızı elə bilərsiniz. Topdan sədərə qiyməti ilə demək olar ki, elə eyni qiymətlərdir. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ətrafınızda bu kimi məhsullar satan dostlarınız, tanışlarınız varsa, hazırlayan əl işləri hazırlayan dostlar varsa, bu videonu da həm şəxslərlə paylaşın ki, onlar da tanıyıb faydalansınlar. İzlədiyiniz üçün təşəkkürlər.